Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. İsrail'de devam eden gerginlik zamanı azı 100 nəfər ölüb, 900'dan çox adam yaralanıb. Oxu24.com haber verir ki, bu barədə Games of Israel Səhiyyə Nazirliyinə istinadən məlumat yayıb. Səhiyyə Nazirliyi indiyədək 908 qurbanın müalicə üçün xəstəxanalara aparıldığını bildirib. Görünməmiş hücumda azı 100 nəfər ölüb deyə məlumatda bildirilir. Oktyabrın 7-sində İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti bildirib ki, Qəzza zolağından olan terrorçular anklavdan iri raket hücumundan sonra İsrailin sərhəd bölgələrinə daxil olublar. Həməs silahlıları İsrail ilə həm sərhəd şəhərlərə, eləcə də Tel-Əvivin ərazilərinə raket zərbələri indirilib. İsrailin Müdafiə Naziri Yahu Galanft İslamçı hərəkətinin ölkəsinə müharibə elan etdiyini bildirib. Bütün bunların fonunda Müdafiə Nazirliyinin rəhbəri ölkədə ehtiyatda olan hərbiçilərin kütləvi toplanmasını elan edib.